Canım Nazir, tez tez istifade ettiğiniz bir söz var, hikaye. Ama ben biraz kadime gitmek, nağıldan başlamak istiyorum. Yadınızda da böyle bir şiir var idi. Tebaşire bulaşmıştı Dilara'nın saçı yüzü, arkayınca gezirdi o, habersizdi bundan özü. Yani biri vardı, biri yoktu, bir Dilara var idi. O Dilara'nın üzünü bulaştıran tebaşir, o yazı tahtası, bizim klasik tedris, tahsil atributlarımızın axırı onlara gitti. Düşünürüm ki, onlar hələ də bizim bəzi hallarda tədrisin bir hissəsidir, amma əvvəlki müsahibələrdə də mən qeyd etdiyim kimi, bütün sahələr dəyişdiyi kimi həm təhsilin məzmunu, həm tədrisin forması və mahiyyəti bir məna olaraq dəyişəcək və bunun qarşısını almaq həqiqətən də çox qeyri-mümkündür. Bu çox labid bir prosesdir deyə düşünürəm. Amma məsələnin mahiyyəti yəqin ki, təbaşir və ya yazı taxtasında yox. Məsələnin mahiyyəti, yəni təhsilin mahiyyəti onun məzmunu və son məqsədindədir. Ona görə də baş Bak bu verən... fonda özünüzü necə hiss edirsiniz? Bak bu fon. Mən artıq bura baxıram, gələcək. Bak bura gələcəkdir. Biz gələcəyin bir parçasındayız. Necə hiss edirsiniz özünüzü? Biz hal-hazırda Təhsil İnstitutunun, Təhsil Texnologiyaları Mərkəzinin STEM laboratoriyalarının birindəyik. Yəni bizim STEM adlandırdığımız elm, texnologiya, riyaziyyat, incəsənət və mühəndisliyin bir inteqrativliyi, inteqrasiyası olan məzmunun Azərbaycan məktəbinə çatdırılmamadan əvvəl bu otaqda yaranır. Və mən bu otaqda çox olmuşam deyən özümü çox rahat hiss edirəm. Amma təbii ki, bu otaq bizim gələcəyimizdir. Azərbaycan təhsil alanlarının gələcəyidir. Amma yenə də istərdim ki, bəzi hallarda belə otaqlar nümayiş etdiriləndə daha çox oyuncaqlar arasında oturan iki şəxs kimində bizi görməsinlər. Bu, öz-özlüyündə məsələnin mahiyyət dəyişikliyidir. Mahiyyət dəyişikliyi nədir sistemdə? Bu, həm məzmun, həm tədris, həm də qiymətləndirmə baxımından dəyişikliyidir. Çünki bizim ənənəvi təhsilimizin mahiyyəti bundan ibarətdir ki, adətən əvvəldən müəyyən edilmiş qəliblər, məsələlər, dərsliklər və yaxud müəllim tərəfindən verilən tapşırıqların həlli uşaqdan gözlənilir. Şərti olaraq kvadrat tənliyin həllini sizdən soruşurlar. Bəzi halda biraz irəli gedib bu və digər tənliyin köklərinin hasilini soruşa bilərlər deyə biraz yaradıcı olmaq xatirinə. Amma bu otaqdakı məzmunda elə məsələ durmur. Bu daha çox problem həlli üzərində durur. Çünki təhsilin mahiyyəti get-gedə təhsil alana həyatda onun hər gün üzləşəcəyi problemləri necə həll edə bilər sualına cavab üzərində qurulmalıdır deyə düşünürəm. Misal verə bilərəm, burada 3D məsələn printer var. 3D printer 3 fəza predmetlərini çap etmək üçün olan, öz-özlüyündə bəlkə də bu cümlə artıq ənənəvi cümlə deyil, istifadə olunan bir alətdir. Məqsəd deyil, alətdir. Yəni məqsəd həmin printeri məktəbin içinə gətirib qoymaq deyil. Məqsəd təhsil alanın ondan istifadə edib özünün təsəvvürünü, özünün düşündüyünü həyata keçirməkdir. Yəni, burada siz indi bir çox şeylər görə bilərsiniz. Birinci mərhələdə hansısa bir figuru, ikinci mərhələdə hansısa bir uçan deyək obyekti, dronları artıq həmin 3D printerdə şagird çap etməli. Onun əlində olan digər belə deyək texnologiyalarda mən də dərinə getmək istəmirəm istifadə edib. Onu dron kimi uçurmağı bacarmalıdır. Ona görə çalışdığımız həm bu alətləri necə deyərlər, bizim təhsilimizə inteqrasiya etməklə yanaşı Azərbaycan müəlliminin, Azərbaycan şagirdinin bunlardan gələcəyi düşünüb, öz gələcəyində üzləşə biləcəyi problemləri həll etmək və ya yeniliklər yaratmaq baxımından bunlardan istifadəni onlara öyrətməkdir. Biz klasik orta məktəb tərbiyəsi görmüş adamlarıq. Məsələn, mənim yadımdadır, orta məktəbdə keçdiyim fənlər var idi. Əşyanın adını bildirən it qisəsinə isim deyilirdi. Əşyanın hərəkətini bildirən it qisəsinə feil deyilirdi. Riyaziyyatda məsələn bizə deyirdilər sınıq xəttin tərifi biz bilirdik. Hər parçanın sonu sonrakının başlanğıcı olub, qonşu parçalar bir düz xətt üzərində birləşdirən nasıl bir A1, A1-2 və s. və s. və s. və s. İndi ölkənin baş müəllimi sizsiz. Belə demək olarsa. Təhsil nəyə deyilir? Təhsilin ümumi mahiyyəti təbii ki dəyişməyib. Bunun sinonimi olan insanın inkişafı sözündən daha çox istifadə olunur. Yəni kamil, bacarıqlı, özü özünə güvənən, özünü idarə edə bilən müstəqil vətəndaş və insan yetişdirməkdir. Yəni sonda təhsilin mahiyyəti insan yetişdirməkdir deyə düşünürəm. Həmin insanın yetişməsi sadəcə olaraq verilmiş mühitin dəyişkənliyi ilə müəyyən dəyişikliklərə uğrayıb təhsil. Yəni mühit dəyişməsini
biz qəbul etməliyik. İnformasiya daha sürətlidir. İnsanlar bir-birinlə daha çox avadanlıqlar üzərindən ünsiyyət qura bilirlər. Eyni anda biz daha çox insanla ünsiyyət qururuq və s. Təhsilin də mahiyyəti buna uyğun dəyişməlidir deyə düşünürəm. Tək Azərbaycanda yox, dünyanın demək olar bütün ölkəsində ən lənc dəyişən məsələ təhsilin məzmunudur. Mən özüm üçün marağa tapdığımız səhv eləmirəmsə ən belə deyək qədim dırnaq arasında tədris planı, yəni fənlər və onlara ayrılan saatlar 1960-cı illərin sonlarına aid idi. Və 1960-cı illərin sonlarından 2020-ci ilin əvvəllərinə qədər nəinki bizdə, yenə deyirəm, bütün dünyada təhsilin fənləri, məzmunu bir o qədər dəyişməyib. Və bütün bu dəyişiklik həmişə kifayət qədər müqavimətlə üzləşir. İnsanlar özlərinin keçmişinə qayıdıb, biz məktəbdə oxuyanda belə idi deyib, gələcək nəsli də elə öyrətmək istəyirlər və s. Yəni, bu var. Amma biz qəbul etməliyik ki, necə ki, cibimizdəki telefon, necə ki, iş yerlərimiz, necə ki, televizorlarımız, necə ki, 3D printerlər dəyişib, təhsilin məzmunu da buna uyğun dəyişməyə məruz qalacaq. Yəni, bunun insanlara, fərdlərə, şəxslərə bağlılığı yoxdur. Sadəcə olaraq zamanında və düzgün ona dəyişikliklər etməliyik, konteksti unutmamalıyıq. Amma təhsilin klassik dediyiniz və yaxud mənə görə ənənəvi sahələr olan milli vətənpərvərliyi, vətənə, anaya olan sevgi, bir insana olan sevginin təhsilin yenə də mərkəz qüvvəsi kimi qalması, dəyərlərin, yəni hörmət dəyərinin, bir insanların bir-birinə hörmət etməsi, dürüstlüyün bir dəyər kimi, məsuliyyətliyin bir dəyər kimi tədrisdə vəzifə olaraq qalması heç vaxt dəyişməyib. Tədrisin yeni formaya keçidi ilə istifadə olunan tədris alətlərinin daha yeni mərhələyə keçidi barədə də danışmağınızı istəyirəm. Nə nəzərdə tuturam mən? Bizim əvvəllər dərs, bilik vərdişləri aşılamaqdan ötürü istifadə elədiyimiz alətlər ya sürətlə sıradan çıxır, ya da ki, onların yeni modifikasiyaları yaranır. Bax bu barədə. Burada daha çox yeni yaranır və yaranmış yeni daha faydalıdır, daha asandır, daha səmərəlidir deyə köhnəsi sıradan çıxır deyə düşünürəm. Məsələn, əvvəl son pandemiya dövründən daha yaxşı biz bunu görə bilməzdik deyə. Pandemiya bu prosesləri, koronavirus pandemiyası sürətlə irəli apardı. Tək Azərbaycanda bir il bundan qabaq əgər kimsə proqnozlaşdıra bilməzdi ki, Azərbaycan müəllimi bir həftəyə 6 milyon onlayn dərs verə bilər və yaxud niyə versin. Amma həqiqət bundan ibarət ki, bu bizim günün təhsilimizin reallığıdır. Bu yanvar ayında Azərbaycan müəllimləri tərəfindən 6 milyon bir həftəyə 6 milyon dərs verildi və burada 1 milyondan artıq şagird iştirak etdi. Texnologiya olmasaydı bu mümkün olardımı? Yox. Yəni, biz bunu ənənəvi qayda necə edə bilərdik, edə bilməzdik. Amma eyni zamanda biz başa düşməliyik ki, biz alətlərlə məqsədləri qarışdırmamalıyıq. Bəzi hallarda insanlar avadanlığın, təbii avadanlıq yoxdursa, internet yoxdursa, bunlar zəruri şərtlərdir, amma kafi deyil. O mənada ki, məqsədi yönsüz, məsələn, internetdən istifadə, tədqiqatlar da bunu görsədir, şagird nailiyyətlərini irəli aparmır. Yəni, şagird internetdən istifadə etməlidir, amma məqsədi yönlü istifadə etməlidir. Məsələn, o şagirdlər ki, tədris məqsədləri üçün, tədqiqat məqsədləri üçün, yeni informasiya axtarmaq məqsədi üçün internetdən istifadə edir, onların oxu və riyaziyyat qabiliyyəti, bacarıqları yaxşılaşır. O şagirdlər ki, məsələn, onlara verilmiş kompüterda daha çox oyun oynayırlar, onların riyaziyyat və dil bacarıqları bir o qədər yaxşılaşmır, məsələn. Yəni, ona görə məncə, və yaxud sosial mediadan indi bir çox məsələləri biz danışırıq. Bugünkü gündəmimizdir, sosial media həm biznesin, həm təhsilin, həm ictimaiyyətin, həm jurnalistikanın çox vacib hissəsidir. Bunu danmaq olmaz. Amma eyni zamanda başa düşməliyik ki, sosial media özü-özlüyündə yeni məzmun yaratmır. Sosial media sadəcə olaraq mövcud məzmunu daha çox insana çatdırmaq, onların reaksiyalarını almaq, daha yaxşı ölçmək, qiymətləndirmək və başqa. Yəni, mahiyyətən daha çox platformadır. Söhbət ondan gedir. Yəni, biz bəzən problemi sosial mediada görürük. Bu filan şey sosial mediadır. Məncə yox, sosial media sadəcə olaraq olanı daha çox üzə çıxardır və biz buna baxıb məyus da ola bilərik, sevinə də bilərik və yaxud ondan istifadə edə bilərik, emosional və ya pragmatik nöqtəyə nəzərdən. Amma hal-hazırda təhsilə qayıtsaq və sizin sualınıza qayıtsaq ki, təbii ki, ənənəvi yanaşmalar bir çox şeylərin müasir çağırışları öhdəsindən gəlməyi mümkünsüz edir. Bunun üçün yeni texnologiyalar lazımdır. Yəni, bugün əgər bütün dünyada biz rəqəmsallaşmadan danışırıqsa, kiber təhlükəsizlikdən danışırıqsa,
Yəqin ki, rəqəmsallaşma və kiber təhlükəsizlik sayəsində mütəxəssis hazırlamağı sizin dediyiniz təbaşir və taxt üzərində eləmək çox çətin olar. Yəni, nələrsə eləmək olar, amma bu kifayət qədər çətindir. Nəinki, bunun üçün zəruri şərtləri var. Amma, yenirəm, zəruri şərtlər kompüter və internetdir. Amma bu kifayət deyil. Kifayət olması üçün həvəs, bunu həqiqətən də problem kimi başa düşmək və gələcəyə olan, yeni nəslə gələcəyə hazırlamaq baxımından düşünürəm ki, bu vacibdir. Biri vardı, biri yoxdur, bir kaktus da var idi. Bu kaktus necə oldu? O kompüterlərin qırağında qoyardığı. Kaktusun bu prosesdəki rolu həqiqətən mif idi. Kaktus yeganə olaraq insanın, nə qədər gülməli də səslənsə, yəni kaktus insanı kompüterdən qorumaq üçün onu texniki olaraq kompüter ekranının qarşısına qoyub kaktusa baxmaq lazımdır. Onda kompüterin ziyanının qarşısını alır, amma siz kompüteri görmürsünüz. Amma görün nə qədər faydadan özünüzü məhrum edirsiniz, yəni kompüterə yox, kaktusa baxanda. Yəni uşaqların rahat oturub kompüterə baxması onları gələcək xoşa gəlməzliklərlə bağlı riskli toxuşdur. Bir nəsil var da kompüterlarla böyüyən bir nəsil var. Yenə deyirəm, burada hansısa zərərli, ziyanlı məsələlər var. Bunun qarşısı alınması da məsələlər artıq. Ekranın hansı bucaq altında olması, işığın hansı rakusda düşməsi təlləri də var. Amma uşaqları kompüterdən buna görə ayırıb onların gələcəkdə texnologiyalardan uzaq saxlamaqla daha çox ziyan vurmuş olaraq deyə düşünürəm. Yəni, burada ona görə hər bir sualın yalnız faydalılığına, təhsildən misal verim sizə, yəni mərkəzləşmiş imtihanlar. Mərkəzləşmiş imtihanlar həm faydalıdır, həm zərərlidir. Amma MİQ imtihanı, keçən dəfə mənə sual verdiniz, müəllimlərin işə qəbul imtihanı həm faydalıdır, çünki bu bizim bir neçə problemimizi həll edir. Korrupsiya məsələsini, şəffaflıq məsələsinə töhfə verir, korrupsiyanı həll edir, həqiqətən də rəqabət yaradır. Bu bizim müsbət tərəflərimiz. Ziyanlıdır, biz fərdi yanaşa bilmirik, müəllimi öz kəndində, məktəbinə göndərə bilmirik. Net bu proses faydalıdır mı? Bəli, məncə faydalıdır. Yəni, ona görə də bugün MİQ həyatdadır. Nə vaxt ki, onun zərərləri onun faydalılığından daha çox olacaq, təbii şəkildə bu alət sıradan çıxacaq deyə düşünürəm, çünki onu saxlamaq mümkün olmayacaq. Texnologiyalar isə bugün onların faydası haqqında məncə zaman sərf edib danışmağın bir o qədər də mənasını görmürəm. Onlar həqiqətən də faydalıdır və biz texnologiyanı məktəbə gətirməliyik. Bugün ev bir məkan olaraq mahiyyəti dəyişir, valideyn hazırlıq səviyyəsi dəyişir və ev bizim bildiyimiz formatdan çıxır. Nə deyərdiniz? Doğrudur, bir tərəfdən evlər mənə görə zənginləşir. Yəni bizim, sizin, sonra mənim bəlkə də uşaqlığımızda olan evlə, indiki ev arasında texnologiya baxımından çox böyük fərq var. Artıq uşaqlar buna anadan gəlmə deyək, doğma elektronlaşmış uşaqlar kimi doğulurlar. Məsələn, uşaqlara skrinin, ekranın toxunan olmasını öyrətməyə ehtiyac yoxdur. Onlar təbii olaraq atasının, anasının telefonunu götürdükdə özlərindən asılı olmayaraq, yəni özləri də xatırlamayacaqlar. Mən məsələn, ilk dəfə touchscreen ilə ünsiyyətimi xatırlayıram. Mənim böyük yaşımdaydı, siz də yəqin ki, xatırlayırsınız. Amma bizim övladlarımız bunu xatırlamayacaqlar, çünki onlar doğulan kimi artıq texnologiyasında doğulublar və onların evində texnologiya var, internet var, televizor var və s. Bir də başqa bir mənim müşahidəm var, bunu fürsətdən istifadə edib səsləndirmək istəyirəm. Bizim valideynlər öz uşaqlarını bəzi hallarda, mən ən azı sosial mediada aktivəm və izləyirəm və oxuyuram, öz uşaqlarından çox az gözləyirlər, yəni uşaqlardan çox gözləmək lazımdır. Məsələn, heç 6 yaşında da uşaq hərfləri bilər, axı ona çətindir və yaxud bəli, uşaqlar artıq 3 yaşında hərfləri öyrənə bilirlər, 4 yaşında da öyrənə bilirlər, düz də oxuya bilmirlər. Amma 3-4 yaşında uşaq bütün hərfləri və ədədləri və rəqəmləri daha doğrusu tanımaq iqtidarındadır. İnsan bunu edə bilir. Texnologiya bunu biraz da sürətləndirib, çünki artıq müxtəlif videolara baxıb bunu daha sürətli öyrəndilər. Ona görə onların o əziyyət olar öyrənməsinin qabağını almaq bir zəruri olmayan qayğı məsələsi var. Amma ümumilikdə ev mühitinin əvvəlki dövrə nisbətindən, yəni sizin sualınıza cavab verirəmsə, düşünürəm, daha çox zənginləşməsini müşahidə edirik, amma qayğı yaradan məsələ, hekayənin qayğı yaradan məsələsi valideynlər arası münasibətlər, həmin dediyimiz texnologiyanın insanlar arasında soyuqluq yaratması, hamının bir küncə çəkilib öz telefonunda nəyənsə məşğul olması kimi məsələlərin təsirlərini biz elə bilmirik. Yəqin növbəti 10 illiklərdə biz bunu görəcəyik, bunun yaxşı və ya pis olmasını. Ən çətini və ən qeyri-müəyyəni də budur, çünki ortada vətən anlayışı da dəyişir, fiziki, coğrafi, təmas əhəmiyyətini itirir. Razıyam ki, bu risk çox böyükdür, xüsusilə də bizim
tipli, yəni Azərbaycan həcmində, sayında olan xalqlar üçün daha böyük risk kimi durur. Çünki, məsələn, deyək, ingilis dilinin sıradan çıxması, yaxud Çin dilinin 1 milyard dildə, 1 milyarddan artıq bir dildə danışan dilin sıradan çıxmasını təsəvvür eləmək daha çətindir. Nəinki, nisbətən daha kiçik qrupların. Ona görə, istər vətən, istər dil, istər milli mənəvi əxlaqi dəyərlər bizim təhsil sistemimizin qorumalı olduğu və hər bir Azərbaycan müəlliminin, direktorunun, təhsil işçisinin keşiyində durmalı olan bir məsələ olmalıdır. Niyə görə bu vacibdir deyə düşünürəm? Çünki, yenirəm, texnologiya biz söhbətimizin əvvəlində qeyd elədik. Əsas məqsəd deyil, texnologiya alətdir və həmin alətin o necə ki, bazar iqtisadiyyatından irəli gələn tələbə, təklifə bir sirayət var, bağlılığı var. İnandığım budur ki, vətənpərvərlik mövzusunun da, dilə olan sevginin də, o cümlədən anaya olan sevginin fərqi yoxdur. Yəni, bu müqəddəs sayılan anlayışların da gündəmdə qalması və sıxışdırıb çıxarılmaması vacibdir. Necə buna nail olmaq olar sualına gəlir isə, təbii ki, həm ailədə, həm məktəbdə buna ayrılan saatlar, buna ayrılan diqqət, vaxt olduqca vacib məsələdir və eyni zamanda məzmun önəmli məsələdir. Yəni, çünki biz, məsələn, hansısa sosial mediyada məzmuna nə qoyuruq çox vacibdir. Məsələn, məni narahat edən məsələlərdən biri məzmunumuzun çox kasadlaşmasıdır. Təəssüf ki, belədir. Niyə? Çünki kasad məzmun yaratmaq asandır. Yəni, kimsə nəsə çəkir 30 saniyəli deyə videoda TikToka və baxışdan kimlə 100 min adam baxıb və yaxud onu 100 min adam bəyənib. Məncə, bu bizim reallığımızdır. Bu həmşə olub. Sadəcə, fərq ondan ibarətdir. Əvvəl bu kasad kontenti o adam çıxıb, yəni, hamının kameraya çıxışı yox idi, hamının bunu paylaşmaq imkanı yox idi. Bugün bu məsələ olacaq, amma bu yenə də buna rəqib ola biləcək və yaxud da ki, bunu sıxışdırıb çıxarda bilməyəcək həmin o məzmunu yaratmaq müəllimimizin, jurnalistimizin, belə deyək, vətəndaşımızın işidir. Və biz başa düşməliyik ki, bu ümumi uzun müddətdə daha çox faydalıdır, nəinki zərərlidir, yəni yaxşıdır. Mən 71-ci ildə birinci sinifə getmişəm və məktəbimizin içində dəhliz boyu asılmış şəkillər var idi. Yuxarıda da bir yerdə çox səliqəli şəkildə lövhə yazıb vurmuşdular ki, kitablarınızı qoruyun, o sizin balaca qardaşlarınıza və bacılarınıza qalacaq. Müasir dövrdə artıq kitabları gələcək nəslə, balaca qardaşlarımıza tövsiyə eləmək vaxtı deyil. Sürətli, tez dəyişən, hətta bəlkə günlük, bəlkə saatlıq dərslikləri vaxtıdır. Vacib məsələ dərslikdə deyil, dərslik prosesin çox cüzi bir hissəsidir. Məsələ daha çox, yəni, valideynlərimizin özlərinə, öz uşaqları haqqında verdikləri sual olmamalıdır ki, onun oxuyub yoxsa yox, oxuyub yoxsa yox, bizdə nəcə tərcümə olunur, diplomu var yoxsa yox, düzdürmü? Məsələ çox diplomda da deyil, o dərslikdə də deyil, məsələ o nəyi bacarırdadır, onun səriştələri nədir? Yəni, bunu dedikdə biz bu nəzərdə tuturuq, onun dəyərləri nədir? Yəni, bu uşaq dürüstdürmü, düzgündürmü, məsuliyyətlidirmi, zamanını idarə edə bilirmi və bacarıqlarıdır. Yəni, sizin övladınız oxuduqlarını başa düşürmü, ümumiyyətlə oxuyurmu, yəni, boş vaxtında mütahilə edirmi? Təbii ki, məntiqi təfəkkürdür. Məntiqi təfəkkür nə deməkdir? Məntiqi bir struktur təhlil apara bilirmi? Özünün üzləşdiyi problemi özü müstəqil şəkildə heç olmasa bir hissəsini həll edə bilirmi? Yoxsa onun yerinə kimsə həll edir? Yəni, əsas məsələlər budur, yəni həm dəyərlər, həm bacarıqlar və təbii ki, biliklər. Bilikləri yenə edirəm, biz hərdən deyirik, bilikdən bacarığa keçən və insanlar bunu səhv başa düşür ki, artıq heç nə bilməyə ehtiyac yoxdur, yox. Gözləndə bilik elə bacarığın birinci mərhələsidir. Bəli, yəni insan nəyəsə bilməlidir, sadəcə olaraq biliklərinin əsaslanıb nəsə də bacarmalıdır, yəni söhbət bundan gedir. Dərsliklər bu dediyimiz formulada həddindən artıq çox kiçik bir təsirə malikdir. Sadəcə olaraq dərsliklərlə bağlı danışmaq asandır. Çünki dərslikdə hərif səhvi tapıb, onu sosial mediada şəklini çəkib qoymaq asandır. Möhləti, dərsliyin möhləti necə? Sizcə dəyişilməli deyil, nə üçün? Mən bunu soruşuq. Bəli, mən də onu demək istəyirəm. Çünki informasiya dəyişir, çox ciddi şəkildə, çox ciddi sürətlə dəyişir və bugünün birinci yarısı üçün dəbdə olan, qüvvədə olan informasiya gün axıradan çıxır. O vaxt qalın cildli kitablarda yazırdılar, qardaşın üçün bu dərslik, amma artıq o qardaşımız üçün deyil. Yox, indi ümumiyyətlə həmin uşağın özü üçün, yəni söhbət ondan gedir ki, biz dərslik nədir? Dərslik, ona deyərsiz, dərsliyə ehtiyac yoxdur, onu niyə çap edirsiniz uşaqlara? Dərsliyin mahiyyəti ondan ibarət ki, bu minimaldır, bu günləri. Biz deyirik ki, hər bir Azərbaycan vətəndaşına ödənişsiz olaraq, pulsuz olaraq dövlət
onun dərsliklərini verir. Yəni, dərslikdə yazılan informasiya minimal, əgər heç nəyə uşağın çıxışı yoxdursa, internetə çıxışı yoxdursa, bu heç nə yoxdursa, heç olmasa dərslikdəki məlumatı öyrənmək imkanı olsun. Yəni, bu gün dərsliyin məqsədi müəyyən mənada budur. Amma dərslik maksimal deyil və dərslik limitləşdirici də deyil, yəni məhdudiyyət də yaratmır. Biz sadəcə olaraq, mən ümumiyyətlə istərdim o sürsətdən yenə də istifadə edin, vurğulayım. O problemin müzakirəsində bir iceberg metodu var, iceberg yanaşması. Nədir? Icebergin görünən tərəfi var və altı var. Onun görünən tərəfi altından çox-çox kiçikdir. Məsələn, dərslik problemində elədir. Biz dərslik problemində sizin də icebergin görünməyən tərəfini haqqında danışmaq istəyirsiniz mənimlə. Bizim amma cəmiyyət olaraq həmişə onun görünən tərəfi ilə danışmaq istəyirik ki, orada nə qədər hərf səhv var. Heç dərslikdə də qrammatik səhv olarmı sualım verir. Dərslik insanlar yazır, insanlar həmişə səhv edir. Biz il ərzində 300-ə qədər dərslik cindindən istifadə ediriksə, hərəsi onların 100 səhifədən ibarətdirsə, illa ki, orada bir hərf səhvi, 5 hərf səhvi olacaq. Və biz cəmiyyət olaraq, təhsil ictimaiyyəti olaraq özümüzdə müəyyən cəsarət tapıb başa düşməliyik ki, oldu dərslikdə sərf səhvi olanda olur, eybi yoxdur. Amma dərsliklərin mahiyyəti nədir? Dərslikdə yazılan bu uşağa lazımdırmı sabah? Sualını, məsələn, eşitməyə daha maraqlı və biz üçün bu daha çətin sualdır. Səmimi olaraq təhsil sistemi üçün, təhsil nazirliyi üçün təhsilin, dərsliyin müddəti, dərsliyin məzmunu, bu barədə ictimai müzakirə daha maraqlı və daha çağırışlıdır, çətin deməyim. 60-cı ildən bu yana qədər biz tədris planlarımıza bir informatika fənnini əlavə etmişik hardasa. Ondan sonra adlar dəyişib, Azərbaycan dili oxu ilə birləşib, bura 3 saat yox, 2 saat ayırmışıq. Amma demək olar ki, sizin keçdiyiniz fənlərlə mənim keçdiyim fənlər və bizim övladlarımızın, yəni, keçdiyi fənlər eynidir. Və məzmunu da demək olar eynidir. Bu məzmunu biz dəyişməyə özümüzdə, çünki bizdə bir məsələ, yəni açıq danışmağı məncə öyrənməliyik və başa düşməliyik ki, ilk növbədə riyaziyyat müəllimləri bu məsələdə məsələ qaldırmalıdırlar ki, onların 70, 80, 90, 2000 və 2010, 2020-ci illərdə az qala keçdiyi eyni riyaziyyat bu günləri əhəmiyyətini saxlayır, yoxsa yox? Mən demirəm, saxlamır. Çünki mən belə deyək, bu sualın cavabını verməyə düzgün hesab edirəm, ədalət. Amma bu müzakirəni, gəlin bu müzakirəni edək. Biz sual verək ki, biz triqonometrik bərabərsizliklər keçiririk məktəbdə. Biz onu niyə keçiririk? Yəni, bunun uşağa, bunu uşaqlarımızın da reallığı bu üçün 90% bunu mənimsəmir. Yəni, bu faktdır. Yəni, bir cavab bunu, o cavabı budur ki, sizə görə mənimsəmir və bütün günahları mən bu mənada öz boynuma götürsəm, uşaqlar yenə mənimsəməyəcək, çünki onlar 10 il bundan qabaq da mənimsəmirdi. Mən də məktəbdə 20 il qabaq da mənimsəmirdi. Yəni, bu problemi qəbul edib ona cavab verməyə məncə daha çətindir. O, icebergin görünməyən tərəfidir. Nəinki dərslikdə olan hərf səhvlərini illər boyu danışmaq. Yəni, biz illər boyu da dərsliklərin formatından danışırıq, mahiyyətindən danışmalıyıq. Yəni, məzmuna keçdikdə dərsliyin nə dərəcədə cüzi təsir olan, dediyim o minimal məzmundan o tərəfə olmayacağı ilə bağlı məncə nəticəyə gəlib çıxmaq məntiqli olacaq və biz yeni məzmun görəcəyik. Biz görəcəyik. Bu yeni məzmundur. Burada məsələn bunu dərsliyini necə yazmaq olar dronunu? Yəni burada artıq uşaq faktiki olaraq sən ver... Burada olanın qısa bir yeri düşmüşkən belə deyək də təsvirini verim. Təsvir bundan ibarət ki, bir çox hallarda burada tədris necə baş verir? Bu bir. Uşaqlar görürsünüz, orada tank var, təyyarə var, eynək var və s. var. Burada məsələ budur, qoyulmuş məsələ. Verilmiş materiallardan, material nədir? Ha, taxta löfəsi. Necə hərəkət edən bir maşın düzəltmək olar? Bu qədər sadədir. Uşaq hərəkət edən bir maşın düzəltməlidir. Onun nə forması, nə ölçüsü verilmir. Uşaq onu özünün təxəyyülü ilə, öz dostu ilə müzakirədə müəyyən etməlidir ki, maşın necə olmalıdır? Maşının hərəkət etməsi üçün onun kütləsi nə qədər olmalı? Ağırdırsa, batareya onu irəli apara bilməyəcək, gücü çatmayacaq məsələn. Yüngüldürsə, çox yüngüldürsə, daha tez sına bilər və yaxud nəyəsə toxunsa. Yəni, bu mənada və burada ölçmə də fərqlidir. Ölçmə, məsələn, meyara əsaslanır ki, kimin düzəltdiyi maşın A nöqtəsindən B nöqtəsinə daha tez çatacaq, məsələn. Və salam, yəni burada artıq A, B, C, D, Y bəndlərindən hansı doğrudur və iki dəfə səhv eləyəndə biri bir düz yanır deyə bir şey də yoxdur. Yəni, bu bizdən zaman alacaq, yəni insanlarımızın bunu başa düşməsi, bunu belə deyək də yeni, bayaq dediyimiz kimi kaktusa qayıdırıq indi ki, bəs kaktus. Yəni, bu mənada mənə elə gəlir ki, bizim xeyli zamana ehtiyacımız var, amma eyni zamanda o zamanımız da elə çox deyil.
Ona görə bu prosesdə hansısa bir formada, məncə, ictimai müzakirələrdə, ictimai şəkildə bu fikirlərin metodik nöqtəyi nəzərdən, pedagoji nöqtəyi nəzərdən müzakirəsi olduqca vacibdir. Və mən müəllimlərimizin xüsusilə bu münasibət məsələdə müzakirəsini yaxından dəstəkləyirəm ki, istərdim ki, müəllimlərimizlə bu müzakirələr aparaq. Təhsil naziri təyin olunandan bu günə nəyi ki həyata keçirmək istəyirdiniz? O proseslər necə gedir? Bu proseslər yaxşı gedir. Biz bir neçə istiqamətdə indi yeniliklər çalışırıq edək. Yəni bu sürət məsələsinə təkan verək. İlk növbədə ölkə rəhbərliyinin bizim qarşımızda qoyduğu məqsədlər və vəzifələrə uyğun olaraq yeni ixtisaslar məsələsi gündəmdədir. Biz növbəti ildən uğurlu olan sabah qrupları, yəni ali təhsildə olan sabah qruplarının magistratura səviyyəsində yeni ixtisaslar, kiber təhlükəsizliyi, IT, kompüter elmləri, sonra şəhər salma deyək, və planlaşdırma ixtisası, 7 müxtəlif ixtisasda yeni ixtisaslar vermək istəyirik. Bu ilk düşünürəm olacaq. Başqa bir istiqamətimiz hal-hazırda peşə təhsili ilə bağlıdır. Çünki peşə təhsilinin həm nüfuzunun qaldırılmasına, həm də insanlarımızın peşə təhsilinin onlar üçün nə qədər faydalı olması istiqamətində işlərimizi davam edirik. Həm qısa müddətli kursların hazırlanması, həm də yüksək peşə ixtisas təhsili deyilən, belə deyək, məhz bu sistemi də özündə əks etdirən modellər üzərində yeni peşə ixtisas təhsillərini sentyabrdan vermək istəyirik, təxminən 600 şagirdə. O cümlədən ümumi təhsildə çox çətin, bilirsiniz ki, həm valideynimiz üçün, həm şagirdimiz üçün, həm müəllimimiz üçün bir vəziyyətlə üzəyik. Amma biz buna çağırış olaraq baxırıq və bayaq qeyd etdiyim o 6 milyon bir həftədə verilən dərsi, 1 milyondan artıq şagirdi, 100 mindən artıq müəllimi. Bir məlumatı deyim ki, Microsoft sistemində Azərbaycanın qurduğu virtual məktəb ən böyükdür. Yəni, bundan böyük heç bir ölkədə virtual məktəb yoxdur, vahid. Ayrı-ayrı məktəblər haradasa nəsə edib, təbii ki. Amma vahid milli təhsil sistemi olaraq bir vahid platformada adamların ortaya gətirilməsi, onlar arasında əlaqənin qurulması baxımından Azərbaycan təhsili 10 ayda, 11 ayda çox vacib bir, məncə, nəticəyə gəlib çıxıb. Bu, Azərbaycan müəlliminin böyük uğurudur, düşünürəm, ümumilikdə. Azərbaycan şagirdinin, Azərbaycan valideyn. Bütün giley-cüzar, narazılıq, narahatlıq, hər şeyə baxmayaraq, yəni həqiqət bundan ibarət ki, 1 milyondan artıq bir insanın vahid şəbəkədə olması böyük bir resursdur. Bayaq dediyim ki, biz həmin müəllimlərin fəaliyyətini qiymətləndirə bilirik. Bizdə 100 mindən artıq müəllimin elektron dərsi var. Onları görə bilirik ilk dəfə. Yəni, təsəvvür edə bilirsiniz, Nazirliyə əməkdaşı üçün hər bir müəllimin dərsini dinləmək üçün neçə kilometr gedib hansı yerlərə getmək lazımdır. Hamında olmasa 70% müəllimin dərsi var bizdə. Onu müvafiq şəkildə təhlil eləsək, biz üçün yeni füqlər yaranır. İxtisas artırma təlimləri, müəllim hazırlığının yeni meyarları, o cümlədən şagirdlərimizin dərsdə davranışını görmək imkanımız yaranır, milyona yaxın. Və bu davranışın elektron ölçülmüş, artıq belə deyək, ölçülə bilən kəmiyyət göstəriciləri əlimizdə var. Yəni, şagirdlər nə qədər dərsdə oturur, nə qədər oturmur, hansı elektron vasitələrdən istifadə edirlər, daha çox hansı məlumat sistemlərindən istifadə edirlər və s. Yəni, dediyim ki, məlumatların idarə edilməsi bu baxımdan çox vacibdir. Məqsəd həmin məlumat sistemini qurmaq deyil, məqsəd o məlumatları təhlil edib yeni növbəti mərhələyə keçiddir. Amma onu da qeyd etməliyəm ki, bir mənalı şəkildə məsələnin bir psixoloji tərəfi var. Azərbaycan ordusunun qazandığı qələbə, Azərbaycan Ali Baş Komandanının ölkə prezidentinin rəhbərliyi ilə ordumuzun qazandığı qələbə təhsil üçün də yeni bir üfüq açır. Çünki bu artıq rəqəmsallaşma yox, mənəvi böyümədir deyə düşünürəm. Bizim müəllimimiz, bizim məktəbimiz, bizim təhsil işçimiz artıq yeni bir reallığla üz-üzədir. O artıq şagirdə qələbə qazanmış bir xalqın müəllimi kimi tədris prosesini qura bilir. Biz artıq, yəni bu nemətlər də düşünürəm, dəyərlər də təhsilimizə yeni üfüq açır. Təbii ki, bunları mən planlaşdırmamışam, amma bunlardan faydalanmağı təhsil sistemi olaraq düşünürük. Və inanıram ki, Azərbaycan vətəndaşının bu mənada, bu məqamda yeni nəslinin hazırlanmasında bütün zəruri mümbit şərait yaranıb qələbədən və zəfərimizdən sonra. Mən təşəkkür edirəm sizə, cənab nazir. Düşünürəm ki, biz uzun müddət ərazi bütövlüyümüz pozulmuş bir xalq olduğumuzdan müəyyən komplekslərimiz var idi və biz ərazi bütövlüyümüzün pozulması deyəndə gözümüzün qabağına 20% işğal olunmuş ərazilərimiz gəlirdi. Amma görünür, həm də biz
insan olarak ərazilərimizin 20%-dən məhrum idik. Artıq biz 100%-lik və heç şübhəsiz ki, tamaşaçımız, dinleyicimiz bizdən 100%-lik nəticədə gözləyir. Başqa bir yolumuz yoxdur. Yani bunu... Uğurlar arzulayıram, 100% nəticəyə doğru irəli. Təşəkkür edirəm, sağ olun. Mən təşəkkür edirəm.